Orta əsrlərdə kitabların və vərəqlərin hazırlanmasında pergamentdən istifadə olunurdu. Pergament heyvanların dərisindən hazırlanır. Heyvan dərisini yazı üçün əlverişli olacaq bir səthdə çevirmək olduqca yavaş və əziyyətli prosesidir. Pergament ustaları adətən qoyun, keçi və ya dana dərisini seçirdi. Heyvanların tüklərinin təmizlənməsi üçün dərilər 3-10 gün aralığında əhəng suyunda isladılırdı. Sonrasında isə pergament ustası qalan tükləri vətləri qazıyaraq təmizləyirdi. Bundan sonra isə dərdə olan əhəngi çıxarmaq üçün o, yenidən təmiz suya batırılır və sonra bir çərçivəyə sıx olacaq şəkildə qoyulurdu. Dəriyə istənilən qalınlığı vermək üçün xüsusi yuvarlıq şəkildə olan bıçaqlardan istifadə edilirdi. Qazıma prosesi bir neçə gün ərzində davam edirdi. Bu müddət ərzində usta, qurudulmuş halda sıxılan dəriyə verilən gərginliyi davamlı olaraq artırırdı. Bunların nəticəsində isə 1000 ildən çox sağlam qala bilən materiala sahib hamar pergamentlər hazırlanırdı. Pergamentin üzərinə yazı yazılmamışdan öncə onu xüsusi hazırlamaq lazım idi. İlk olaraq pergamentin səthini köpdülaşdırmaq üçün o, pomza tozu ilə sürtülürdü və sonra isə yapışqan tozla tozlandırılırdı. Bu mərhələlər səthi mürəkkəb və rənglərə qarşı əlverişli edir. Bu mərhələlərdən sonra dəri bir kitab üçün lazım olan səhifələrin ölçüsü qədər kəsilir. Böyük əlyazmalar bir dəri ölçüsündə vərəklərdən yığılır. Daha kiçik kitablar üçün isə dəri iki və ya daha çox hissələrə bölünür. Pergament vərəklər adətən 16 və ya 20 səhifəlik yazılar hazırlamaq üçün qatlanır və iç-içə yerləşdirilirdi. Orta əsr əlyazmalarında olan parlaq təsvirlər səhifədəki sözləri kölgədə qoyur. Lakin bir mətnin yazılması da təsvirlər qədər olduqca vacibdir. Katiblərin, yəni mətni səhifələrə köçürən şəxslərin alətləri olduqca sadə idi. Suda isladılmış, qurudulmuş və qızdırılan qurumla bərkidilmiş quş lələklərindən tük adlanan qələmlər hazırlanırdı. Burada katib tükü iki nöqtəyə qədər oyur və mürəkkəbi boşaltmaq üçün orada yarıq düzəldir. Sonra isə həmin hissəni lazım olan enə qədər kəsir. Qələm nöqtəsinin forması yazılan yazının üslubundan asılı olaraq dəyişir. Katiblər müxtəlif materiallardan mürəkkəb hazırlayırdılar. Palıd ağaclarında tapılan qoz adətən qara mürəkkəb yaratmaq üçün istifadə olunurdu. Qara mürəkkəb həmçinin adi karbon maddəsini həll etməklə də hazırlanır. Nəticədə isə yaranan mürəkkəb qara lampa adlanır. Katib yazmağa başlamazdan əvvəl pergamenti xətkeşdən istifadə edərək düzləndirir. Orta əsr katibləri və onların başçıları düzgün və zərif əl yazısına dəyər verirdilər. Əgər katib yazını köçürərkən xəta edərsə, onu qələm bıçağı ilə cızardı. Vərəqlər çox möhkəm olan pergamentdən hazırlandığından bu tipli cızmalara qarşı davamlı idi. Təsvirlər hazırlayan rəssam əlyazmanın səhifələrini boya və qiymətli metallardan istifadə edərək bəzəyirdi. Rəssam yalnız kitab mətni köçürüb bitirdikdən sonra işləməyə başlayırdı. Təsviredici rəssam əvvəlcə dizayn eskiz edir, sonrasında isə fiqurun xüsusiyyətlərini və bəzəklərini əlavə edirdi. Qızıl yarpaq kimi nəzik, qiymətli metal təbəqələr həmişə ilk olaraq tətbiq olunurdu. Rəssam burada da göstərildiyi kimi gips kimi bir maddədən ibarət olan əsas örtüyü qoyur. Bu örtük quruduqdan sonra rəssamın nəfəsindəki nəm sayəsində kiçik qızıl yarpaqlarının səhifəyə yapışması daha da asanlaşır. Bundan sonra isə rəssam artıqları silir və qızıl yarpaqları cilalayır. Qızıl yarpaq tətbiq edildikdən sonra o, dizayn rəngləməyə başlayır. Burada hər bir rəng bitki boyasından və ya mineral maddədən hazırlanır, üydülür və mayədə həll edilirdi. Rəssam əvvəlcə daha açıq çalarları, sonra isə daha tünd çalarları tətbiq edir. Fiqurlara və gözlərə qara konturlar və zərif ağ vurğular tətbiq edildikdən sonra isə təsvir tamamlanır. Katiblər və rəssamlar pergament vərəqlərini yazmağı və bəzəməyi bitirdikdən sonra əlyazma ciltlənir. Qatlanmış pergament vərəqləri bu dar, dəri qayışlar kimi dayaqlara möhkəm kətan sapı ilə tikilir. Sonra isə səhifələrin yuxarı və alt uclarını kitabın onurğasına bağlayan hissəyə lentlər tikilir. Daha sonra bağlayıcı dəri qayışları onurğa boyunca açılan deşiklər vasitəsilə taxta löhvəyə bağlayır. Bu löhvələr əlyazmanın üz qabığıdır.
Qayışlar taxta dirəklər və ya dəmir mismarlar vasitəsilə də yerində tutula bilər. Lövhələrdən sonra isə bir qayda olaraq dərilərlə örtülüdür. Burada yarpaqları düz tutmaq üçün örtüyün təzyiqi olmadan temperatur və rütubət dəyişdikdə pergament genişlənir və büzülür. Təzyiq kitabı qapalı saxlayan bağlayıcıların və ya qayışların köməyi ilə tətbiq olunurdu. Əlyazmanın cildlənməsi müxtəlif materiallardan hər hansı biri ilə bəzədilə bilər. Əlyazmalar dəri ilə örtülmüş, möhürlənmiş, qızılla, ipəklə və ya məxmərlə örtülmüş ola bilər. Ən dəyərli cildlənmələrdə dəyərli materiallardan hazırlanmış, yontularaq düzəldilən bəzəklər var idi. Cildlənmə materialları himayədarın sərvətindən, əlyazmanın növündən və onun nəzərdə tutulan istifadəsindən asılı idi.